oldu. Oldu. Deyil. Bu hissələri aldı kommentə. Bu göstərdiyim məsələlər var. E? Bu göstərdiyim məsələlər təkcə yəni bu tip çevrilmələri üçün deyil ya, bu e, try catch-li -di və digərləridir. Onlar e, digər məsələlər üçün də keçərlidir. Aydındırmı? Yəni Bəli. problemdən qaçaq üsullarıdır da bunlar. Yəni təkcə trakeat içərisində. Trakeat təkcə burada yox, başqa yerlərdə də istifadə olunur. İndi görəcəksiz, zaten biz yerəlləyən dərsimizdə bunları çox görəcəksiz. İndi mən buranı da alıram kommentə. Ha. İndi gəlin belə eləyək. O şeydə C#da C++da cout var və yaxud da scanf var C-də. Pythonda input var. Digər proqram JavaScriptdə prompt var. Şeydə deməli Kotlin-də də scanner var ki, hansı ki və yaxud da C#da readline var. C#, -C keçmişsizə. Ordan konsoldan, yəni burdan informasiya alırıq. Məsələn, istifadəçiyə deyirik ki, birinci ədədi daxil et və yaxud da r-i daxil et, a-nı daxil et və s. Bu düzdür. Konsol application-lar yazarkən ən çox istifadə olunur. Amma biz Kotlin-də də eyni metod var. Java-nın içərisindən bu arada bu götürülüb, çıxardılıb istifadə olunur və biz nə edirik bunu? Adətən akademik məqsəd istifadə edir. Yəni indi ə, test məqsədli kodlar yazırıq. Orda istifadə edir. Çünki ə, Kotlin konsol application-ları yazmaq üçün yox, düzdür, konsol application-ları yazmaq olar. Çünki indi bu Kotlin işləyir ə e, backenddə də artıq işləməyə başlayıb. Amma əsas məqsədimiz götlündə e, mobil proqramlaşdırma olduğuna görə biz nə edirik? E, konsoldan çox az inputlar daxil edirik. Çox az halda input daxil edirik. Əsas inputlarımızı inputlardan və ya hətta düymələrdən və ya database-dən qəbul edirik. Yəni input nədir? Proqramın içinə daxil olan informasiya. Output nədir? Proqramdan çıxıla çıxan informasiya. Çıxıla çıxan nə demə? Məsələn, ekranda gördüyünüz informasiya var. O inputdur. E Amma bura məsəl üçün mən yazıram, e salam. Bu inputdur. Özüm də bəli. Edeyim, çıxan nəticə. Özümüzdə onu oxuyuruq. Bəli. Aşağıdan. Doğrudur. İndi nə edirik? Biz e Javada yazmışam ona aid şeydə, skyline. System outline falan vardı. Orda e e biz e belədimdə, eee, Javada, eyni C#da, C++da, C'də, e Pythonda, JavaScriptdə vəsail bir çox dildə bunu istifadə edirik. İndi gəlin belə edək. Çox sadə bir şey. İstifadə eləyəcəyimiz metod belə bir şey olsun. Bizə adımızı ekrana yazsın və adımızı ekrana yazdıqdan sonra salam dünya mesajını bizə çıxarsın və ya da salam adımız, xoş gəlmisiz desin. Məsələn, salam əvəzi xoş gəlmisən. Salam Əli, xoş gəlmisən şəklində. Aydındır? Bun çəninə. Bun çalarak bir dənə val tipində dəyişən təyin edirəm. Val tipində dəyişənlər nə idi? Constant, sabit. Yəni bir dəfə yaradıldıqdan sonra dəyişməyə icazə verilmir. Ayırdın demə? Yazıram. Bəli. İstənilən bir adı verə bilərəm, amma mən rahat olsun deyə input adını verirəm. Input. Hətta böyük hərflə verim. Input. Okay. <laughs> Və bərabər qoyuram Scanner klassından obyekt ödədirəm scanner. Okay? Nə dedi? Bəli. Fikir verin bura. Srazə Java-nı import elədi. Bir dənə baxın, Java-nın daha doğrusu utility-lərinin içərəsindən scanner-i import elədi. Baxın, scanner nə deyir? Deyir ki, Java-dan import eləyəcəm, çünki bu bir Java obyektdir və Java obyekti olduğuna görə də nəyəyə? Nə, java-dan avtomatik olaraq bizə class-ları yükləyir. Aydındır? Bu Java-nın kitabxana xətası gedir, müəllim. Bəli, bəli. Hə. Bu arada Kotlin səhifəsində JVM üstündə istifadə olunduğuna görə JVM-ləri Java virtual maşını. Bəli. Bucaq kitabxanalarından çox istifadə edir. E, hətta Kotlin-dən Java, Java və JavaScript-in birləşməsi deyərdik. Kopsiyasıdır. Deməy olar, oxşar, çox oxşarlığı çoxdur. Scanner vurdum, Bəli. inter vurdum, dey import elədi. Bunu bura import eləməsə belə biz ələnə də import eləyə bilərik. Aydındır? Bəli. Buki. Okay. Ə, deməli inədim, skanerə yüklədim. Skanerin içərisindən belə bir şey dedim. Yazdım ki sistem .in. Yəni input. Baxın, dırnaq içərisində bu til də gedir bu. Bilсиз hardadadır? ESC-nin altındadır. Baxın. Aydındı? Bəli, bəli, istifadə edirəm. Mənə əla. Deməli nə edirəm? Deyirəm ki, bir dənə input adlı obyekt yarad, hardan? Scanner klassından və system inputu istifadə eləyəcək bu. Ayırdan da konstruktor, obyekt belə deyim də konstruktor arqument olaraq system inputu ötürdüm. Sonra nə edirəm? Gəlirəm indi istifadəçidən bu input, artıq bu input bir obyektin içərisində metodlar var. Yəni daxil etmə obyektidir. Input-dan mən istifadəçidən addı alacam. Nə yazıram? Var, name və ya da adın. Elə Azərbaycan dilidirik. Bərabərdir input.next. Next informasiyanı string tipdə alır. Adın. İndi və belirli mesaj vermək üçün print Hı -hı. nə deyirəm? Dırnaq içərisində deyirəm ki, salaman ad Hoş. Oydu, niyə rusca yazdı? Gəldin. Tamam. Həkim. Və tak. Məndən indi bir dənə belə bir boşluq göstərdi. Baxın, Əli yazır. Salam Əli, xoş gəldin. Gəlin belə eləyək. Bu mənə desin ki, adınızı daxil edin. Mən çünki ağ ekran olur. Fikir versiniz, mən bilmirəm bunu. Bəli, istəyir. Ay dındı mı? Print command-i də veriyorum. Inputun yuxarısına elə C# olduğu üçün necə yazırdıq? Document read line yazırdıq. Email-isini bura da yazıram ki read line-dan qabaq document write yazırdıq da, düzdürmü? Yazıram Bəli. də adınızı daxil edin. 2. OK təzələndirən eləyirəm. Deyir ki, hal-hazırda işləyir bir əməliyyat var. Sən deyirsən onu stop etmək istəyirsən. Mən deyirəm, bəli, stop etdim və ran elədim. Nə deyir? Adınızı daxil edin. Baxın, mən ora print yazdığıma görə birbaşa qarşısından yazır. Əgər mən buranı, baxın burdan əli yazıram, deyir ki, salam Əli. Mən bura print eləniyə saydım. Nəniyəcəydi? Avtomatik olaraq ə, aşağı sətrdən yazmağa başlayacaqdı. Əli, tak, salam Əli, xoş gəlmisən. Ay dinləmən, mən amma print istifadə etməsən daha rahat formada e, otoyum deyə. Yazdım ki, ə, əvəz enteri vurdum. Salam əvəz xoş gəldin. Ney nədir? Inputdan informasiyanı aldım və ekrana bu informasiyanı verdim. Bəkin. Bəli. Sual var bura qədər? Bunu özüm yazdıqca artıq əzbərləyəcəm. Yox, əzbərləmə yox, anlamağın <laughs> lazımdır. Mənə bunu əzbərləməyi. Dəftərdən belə anlıyıram. Bəli, belə bələ anlıyıram. Burda əsas olublar. məqsəd nədir? Yəni ilk belə deyim də 6 aya qədər, yəni kurs bitənə qədər dəftərlərə baxıb yazı-yazı öyrənəcəksiniz. Yəni o qədər layihə işləyəcəksiniz. İndi mən yavaş bu gündən başlayaraq sizə tapşırıq. Bu gün yox. Siz dərslərə baxıb qutarırsınız. Çünki sizin bu gün 2 dənə video, bundan də əvvəl 2 dənə videonuz var. Bu da ən azı saatlıq və 2 saatlıq dərs ən azından 6 saatlıq öyrənəndə. Okay, çünki çünki 1-ə 3 nisbətində gedir də. Deməli, nə edirsiniz? Buna baxdıqdan sonra, yəni notları filan alıb testləri işdən sonra mənə yazın ki, müəllim, mən artıq boş vaxtım var, mənə tapşırıqlar göndərin. Mən yükləyib sizi belə demotivasiya etmək istəmirəm. Videolara baxıb, rekordlar rekordları özünüz də not aldıqdan sonra mənə yazın ki, müəllim, mənə tapşırıqlar göndərin. Mən keçdiyimiz mövzular əsasında sizə tapşırıqlar verəcəm və artıq sizin yetərincə layihə task işləyə bilərsiniz. Layihə deməyib, ona task işləyə bilərsiniz hal-hazırda. Bu tasklar nədir? Nə problemlərin həlli, məsələlərin həlli zamanla uş şey yavaş, yavaş bu alqoritmik məsələləri həm nələrdir? İkisə uş o UI olan proqramlar işləmək çox asanlıq olacaq sizin üçün. Aydındır? Bəli. Okay. Sualı yoxdursa mən davam edim proqramlaşdırmadan çünki dərinliyə doğru artıq başlamışdır yola çıxmağa. Okay, davam edək. Baxın bir şey deyim, mən bu klassı əgər komment alsam, syntax error, bir scanı tapa bilmirəm əgə təmi belə nə deyir? Error mesajına baxa. Deyir ki, yoxdur deyir. Scanner class-ı yoxdur harda? 50-ci sətirdə. Tamam. Mən bunu bu cür də yaza bilərəm. Baxın, scanner-ı bu formada da import eləyə bilərəm və yoxdur yazaram import java.util. Bilmirəm axı bu scanner hansı class-dan gəlir, düzdür? Bəli. Nöqtə ulduz ulduz nəyi ifadə edirdi? E, SQL-dən sizdən yadınızda qalmalı idi. Ulduz nəyi ifadə edirdi? SQL-də ümumi bütün o bəli hər yerdə proqramlaşdırılan dəyərləri çıxardırız. Hər şey. Deyirəm Java hə. utilitlərinin içərisindən hər şeyi yüklə bura. Hə, yaxşı üsuldurmu, pis üsuldurmu sorğulanır, amma işləyir. İşləyir üsul. Məsəl üçün Java 1 Salamca, bir xoş gəldiniz. Hə, onun uyğunluğunu çıxardır özü. Bəli. Bilirsiz nə edir? Elə bir mənim adımda hə. bu utilit nadə bir moduldadır, düzdümün? Bunun içərisində elə bir A, B, C, D, yəni çoxlu modullar var. Amma mən istifadə eləyəcəm sadəcə, sadəcə bunu. Baxın bunu. Ayəndə mən Aynen. birbaşa skanerə deyəndə ki, bunu yüklə sadəcə bunu yüklə. Bunun hərəsində 1 MB olsun. 1 MB, 1 MB, 1 MB, 1 MB, 1 MB. Total neçə MB-dir? 1 2 3 4 5, 5 4 MB. Doğrudur. Mən unduzla yükləyəndə bu hər şeyi yüklədiyinə görə 5 MB yükləyir. Amma Bəni. birbaşa skanerli yükləyəndə o 1 MB. Bir. Bu performansa təsir edir, zamana təsir edir, yaddaşa təsir edir, çox şeyə təsir edir. Aydındırmı? Hə. Ola bilər ki, mən utilitynin içərisində olan onlarla, yüzlərlə class-dan istifadə edeyim. Yəni təkcə scanner deyil də, yəni bir neçə. Belə olan halda bu formada import etməyim hardasa məntiqlidir. Amma yox. Bir dənə, iki dənə metodist, yəni daha doğrusu obyekt istifadə edəcəmsə, class istifadə edəcəmsə, daha yaxşı olar. Ney niyə? Bir, Birbaşa bir, həmin şey addını yazaq. Bəli, bəli. Bir halda özünü yükləyək. Yəni bu çox ə, necə deyim, vacib məsələdir. Diqqət etməli olduğumuz məsələdir hətta. Aydan da anladınız bəs? Yəni həmişə yol var, amma daha yaxşı olar ki, doğru yolu biləsiniz. Ona görə də tak mən prosto bütün alternativləri göstərirəm ki, bir yaddan çıxdı digəri, digər yaddan çıxdı belsin. Baqır, proqramlaşdırma zətfən budur. Aydan da Amma kolt toplayıcısı da olur. Etər. Bəli. Əliyev, Əli, inter, xoş gəldin Əliyev. Əsas maraqlı mövzulardan bir. Fikir verirsiz? Bəli. Nə baş verdi? String <laughs> ifadələri skeynerdən birbaşa daxil eləyərkən yadınızda saxlayın, boşluqla Neynəmək olmaz, informasiyanı daxil etmək olmaz. Əks halda o birinci hissəni götürəcək. Aydındım? Bəli. Yəni buna diqqət eləyin. Deməli nə edirik? String ifadəni e, deməli daxil edərkən neynirdə iş bunu, bunu öz üzündə not alım, mütləq not alım. Mən bir dən videonu saxlayım bəzən olur ki, belə bir şey olur, biz unuturuq. Bu vidada olsa, mən özüm də bilirəm o xırdə nüansdır, amma dərslərdə göz ardı olur, unuturam. Ona görə dedim ki, not alın özünüzdə mütləq. Hə, əgər boşluq qoyulursa, yalnız birinci tərəfi götürəcək. Yəni boşluğun sol tərəfini. Növbəti tapların heç birini götürməyəcək. Gəlin yoxlayaq bir daha. Məsələn, indi Əliyev Əli yazdım. Əliyev, Əli, tutaq 2, cavab birbaşa birincini götürdü. Boşluq qoyduqda qırıldı. Hə, deyə bilərsiniz ki, bəs adi istifadə edənlə nə edəcək? Orda ki, çoxlu üsullar var, müxtəlif üsullar. Məsələn, Əliyev alt xəttli qoyur adam. Alt xəttli qoya bilərik. Sonra bunu bölə bilərik və sair. O, yedi, belə deyim növbəti də, növbəti etapdır, da? Yəni biz müxtəlif ola bilərik. Zaten skaner əsasən fi şey məqsədi ilə, dərs məqsədi ilə istifadə olunduğuna görə belə wow dərəcədə input deyil. Biz əsas inputları indi butonlar filan keçəcəyik, orada görəcəyik. Onu da hardadır? Baxın burada. Activity main-dən çıxsın. Activity main-də fikir verin. Burada biz məsəl inputlar var burada, layoutlar var, butonlar var. Baxın, bunları keçərkən göstərəcəm ki, nə eləmək lazımdır. Aydındır? OK? Bəli. Tamam. İndi ə, keçək hələ ki Winform hissədə bilə bilə, onu keçəcəyik uşağım. O Winform yox, bu Winform dey, bu Android formdur. Winform Windows formdur. Anladınızmı? Hə, bəli, C# bəli Windows. Bəli, C# WinForms formudur. Doğrudur. Bəli. İndi gəlin kiçik bir dənə proqram yazaq. Nə olsun proqramımız? Eee, burada bir dənə bir şey demək istəyirəm. Burada mən ə, adı daxil elədim, düzdür? düzdür. İndi belə eləyim. Skayneri yenə yaratmışam. Bu dəfə 2 dənə istifadəçi dən dəyişən alım. Bu dəyişənləri toplayıb sadəcə bunu eləyim. Okaymi? Bəli. Yazıram. Input yazıram var A bərabərdir. Nəniyəcəm? Inputun içərisində bu input random ad deyə, bildiniz də yəqin ki, buna A deyə bilərəm, B deyə bilərəm, istədiyim şey deyə bilərəm. Bəli, bərabərdir. bəli. Sadəcə məlümsədir ona bəli next belə demişdikdə doğrudur Var, b = input.next doğrudurmu sonra nə edirik sonra da keçirik hazır print aln dırnaq daxilində misal kimi görünməsi üçün dollar a üstə yazsın so dollar gəli. b bərabərdir dollar içərisində fiqurlu mötərizə a + b toplama sadəcə toplama ran elədi. Burada input next dedi. Ha, hə, bura biraz qaldıraq xarı. Bu belə eləyək bura. Yazaq ki print hmm, a bərabərdi goyaq. a 2 nöqtə sonra eyni şeyi burada deyək. print b növbə. b 2 nöqtə Bu nə demək? A-nı daxil edim, B-ni daxil edim. Tezən əradi, stop elədim, okey. Nə deyir? Deyir A-nı daxil et. A bərabərdir 12, B bərabərdir 67. 12 + 67 bərabərdir 1267. Aha, niyə? String nah, qapılarında. Niyə velod? Pis bildirmədi burada input next yazanda bildirmədi hansı tipdə bunu qəbul etsin. Aha, bəli. Bə necə çözə bilərik bunu? Yəni bura qədər keçdiyimiz mövzularla, keçdiyimiz mövzularla necə həll edəyərik bunu? Bu inputda biz gərək şeydən istifadə, çevirmədən istifadə eləyirik. Plus. Plus string. Input stringdə də. Baxın buradan bilmirik, bu stringdir. Məsələn, ə, bir şey yazalım. intə çevirməliyik biz bunu. int int. To bəli. .to int Böyle çıxdı. Birinci üsul budur. An daxil eləyib. Oy. Bunu da mən istirdim elə. 12 + 45 12 + 45 57. Birinci bu. Və yoxda bunu bu cürdə yaza bilərik. Bir alt sətirə keçəri yazarıq. A bərabərdir A nöqtə. E, yox, a burada şey təzə icazə vermir axı bu stringdir axı. Sözdə də eşəndə. Bəli, type safety Ya dəvzədə ötən dərsl xüsusi ilə bunu vurğulamaq istədim. A1 yazmalıdır o şey buna. Nə yazırıq? Bəli. Var A1 bərabərdir buna. Burada da yenə eyni qayda ilə var A2 B o B1 bərabərdir B nöqtə bu çərimi. Amma bir daha yaxşı ola bilər ki, elə birbaşa üçüncü dəyişən yazmadan arxa səsə işləyək. Control Shift der, ajbura ə belə yazırıq ə, A1 və B1 təzələmən eləyirik yes və nə deyir? An daxil edir 34 78 122 112 bəki. Bir digər üsul budur. Düzdür? İndi o birinci üsul daha yaxşıdır. Amma bunlarla işim yoxdur da. Doğru. Bəki, birinci üsul daha yaxşıdır. Bundansa birbaşa buradan yaza bilərik. Doğrudur? Bəli. Yani bir başa buradan yazabiliriz. Ama yani ben Daha yaxşı üsul var. Koment alıram. Ctrl Shift deyir. E, da problem? Hə, burada. Bunu düzeldir. Birinci ilk olarak problemleri. Ctrl Shift deyir. Anı daxil edin. 34, 12. 34, 12 birləşdirdi. Baxın. Kotlin'de böyle bir şey var. Next. Int. next int bu nədir um. deyirəm ki baxın next özü davam in edir integer kimi amma next.type datanı nəyə avtomatik olaraq Çevir. belədirsə e, çevirir yəni o bizim bayaqların .to int dediyimiz etap var idi bəli nöqtə to int-i bizim əvəzimizi eləyir aydan da Okey. Və belə bir şey yazaq, nə edirik? Görə görə. Tak nə dedi? Görürsüz 59-da xəta. Niyə? Hə, Mən ora 59 A2 yazdığıma görə 59 haradır bura? Dedi ki, sərticer data daxil eləməsən və proqram crash verdi. İndi burada da necə eləyə bilərəm? Crash verməməsi üçün nə edə bilərəm? Try catch qoya bilərəm və yaxud da bayaq öyrəndiyim metodlardan birini qoya bilərəm. Doğrudumu? Bəli. Okey. Çox sadə. Gəlin qoyaq try Doğrudur. E, bunu belə bilirik. Qaycaq. Bunlara qısa yolları öyrəşməmişəm. Bunun qısa yolları var brauzerin. Mən hələ onları tam qavrayabilmişəm. <laughs> Daha dərsə e, çox e, fərqli-fərqli editorlardan işləyəndə, e, yəni şey olur. Düzanlıyıram. E? E, fərqli, burada dərsdə fərqli biz gedir. Bura nə yazıram? catch e bilmədiyim üçün except şə yazıram, blok açıram və nə yazıram? print ln xəta olmasın. Bəli. error error 2. dollar e el er yazıram. Yəni nə məsəl idi qaldı. E control shift r -er. Error harda çıxdı sizcə və niyə çıxdı? Error 70 70-də göstərir. Səfətmirəm sizə burada. Niyə? Niyəçi A-nı tapa bilmirəm? Deyir, sən bura A yazmısan deyir. Mən A-nı tapa bilmirəm. Niyə? Səbəbini izah eləyin demişəm. Gəlin baxım mənə. A-sı. Baxın, qlobal və lokal dəyişənlər dərsinə xatırlamalıyıq. Blokun içində olduğuna görə bu a, lokal dəyişən olur və ona görə nə olur? A lokal dəyişən olduğuna görə artıq blokun çölündə mən ona çata bilmirəm. Bəli, bəli. Bəli, bəli. Aha. Bəs bunu necə edirəm? Bu arada bu printi də ora keçirdim qoy. Deməli hmm. onda try-dan çöldə yazmaq lazımdır o anı. Aha. Necə? O tijar dəyişən verib mənim sətmək lazımdır anı onu belə var A1 necə məsələn ə, tutaq ki yuxarıda varlan A1 verdiksə aşağıda A1-i mənimsədiyi A1 aya. Yox, gərək yoxdur. Necə gəlir? Bunu burdan silirik. Var sözü. Bunu da burdan silirik. Və burada birbaşa error çıxacaq. Niyə? Çünki mən dəyişənin tipini təyin eləməmişəm ya da ona dəyişən verməmişəm ona görə. Ya mən olum. Ə, işləyəcək, ki işləyəcək amma nə qədər etibarlı üsuldur onu deyə bilmərik. Amma belə eləmişdi. Yadınızda gəlirsə 2. int demişdi. Ya, o dərslərin qovag də var bizdə. int yanıdadır. Bir verirəmsə boş saxlaya bilərəm. Yəni artıq bəllidir növ, bunun tipi. Necə? Bəli, artıq bəllidir. O bilir ki ona nə qədər yer ayırmalıyam. Doğrudur və nə oldu? Hardadır bu problem? A taq-taq götürdü integer verdi. Deməli, hə, burada deyir ki, exceptiona düşsə, burada indi bunun bu dəfəki məsələsi başqadır. Deyir bu xətaya düşsə artıq bunun bir qiyməti olmayacaq. Aydındırmı? OK. Bəs ora biz bunu belə edə bilərik. Daha 0 vermək lazımdır dəyər olaraq ilk dəyər. Daha qiymət. Bir belə birbaşa belə edə bilərik. Bəli, 0 verəcək başlanılacaq alara 0 olsun. Tamam. Nə nədir? Dedim integer tip dəyər alacaq. Tipin ayırdım, digər ayırdım buna və nə dedim? Gəldim 45 67 45 minus 67 112. Baxdım fişinə qədər dəyişən təyin eləsəm 3-cü də şərtləc cəmi 120 112 eləyir. Bu <laughs> ə, nə səvar <laughs> orda? Doğrudur. E, tamam də qlobal və də lokallarda xatırladıq. Bu biz işlədikcə bunlar bizim qarışımıza bir-bir çıxacaq. Bəzən olacaq, unudacaq. Mən özüm belə. Kod yazanda o da bu qarışıq olur ki, belə deyim də, fırda nüansları unuduram, amma xəta çıxanda sızır xatırlıram ki, nədən ola bilər. Aydındırmı? Bəli. Eyni şey sizin üçün də keçərlı olmalıdır. O ki, inşallah. İndi keçək e, bunu e, bəkansalın. Hə, nə dedi? int, düzdürmü? next int, bəli. Next int-mən bir də ə, əsas məsələ mürəkkəbləşdirmədim bir şey məncə yox. Gəlin buranalaq. Artıq burada lokal olmaqdan o çıxdı yuxarıda təyin olunduğuna görə və ilk dəyər verildiyinə görə o, doldur, doldur. qiymət verildiyinə görə. Tamamilə doğrudur. Demə beləyə. Bu belə. Oke, buranı ə, hətta bunu burda təyin elədik. Hə. Çevirməni bucür elədik. Bunu da burdan belə eləyəm. Götürəy burdan ataq bunun içərisinə. Və bir şeyin bizə bizə çatdırım. Deməli, burada bütün tiplərə aid Next-in bütün tipləri var. Yəni Next int, Next vəsait. Deməli nə yazırıq? var a bərabərdir input. Nöqtə, Next, məsəl üçün float. OK? Sonra var A = B bərabərdir. Bu dəfə bunu fərqlətip eləyək. Məsəl üçün B-ni də eləyək float tip elədik. O birisini də eləyək floatla cəmələnə bilən long. Input.long. Yox. Yəni. Next long. Next long. Vəcə okay. və bu formada run elədik. Nəndi a-nın qiymətini print olaraq aldıq. Daha yaxşı olar burdan print qoyaq bir də qabarımda eyni şeyi. Buraya da qoyaq, burada b deyək. .shiftdir. Stop elədim, run elədim. Dranı yaz 23, bni yaz 56, cəmi 79.0. Çünki 23-ü biz də float tipə çevirdiyimiz üçün, float tipə çevrildiyi üçün bu formada dəyişən aldı. Suallar varmı? Bir dənə sualım var müəllim. Deməli bunda belə bir şey yoxdur ki, elə bir ə, yazanda universal olaraq bütün nə dəyər, indi necə deyim sizə? Qarşı tərəf ora bütün məlumatları ötürə bilər. Səhvən tutaq ki, ora yazmalı idi, şəxsət vəsiqəsinin yazmalı idi, fin kodunu. Orada da düzdür, o string kimi verir riyazi əməliyyat getmədiyinə görə. Bəs bəzən olar ki, riyazi əməliyyat yerinə çaşar o al verə Onda okay, biz ona error kimi, ha, bəs niyə tapıb tapmadığı tip çevrilmələrini uşey biz bilməliyik. Bəli, hər bir deyim, belə deyim də biz strukturu var. Biz kod yazarkən bunlar edirik. Məsələn JavaScript-də Python-da bu önəmlidir. Həmişə string gəlir, parse eləməyə məcburuq. Amma Bəli. ki, şeydə JavaScript-də də eyni şəkil keçənlidir, amma Kotlin-in də ə, strukturu budur. Səndən bunu tələb eləyir. Aydındır? Bəli. Belə. Əgər səhv giribsə, biz ona mesaj veririk ki, orada Yalnız bura tutaq ki string, yəni o Doğru. düzdür, qarşı tərəfə hərfdirsən, tekst yazılır. Doğrudur. Doğrudur. Tamam, belə doğrudur. Yəni onları biz özümüz qoyuruq. Bəs proqram üçün ona görə lazımdır. Hər şey kompüterəcə eləsidə bizə nə gərək var? <laughs> nə demdin? Elədir. Gəl. Sual varamı nə isə başqa? Başqa, mənim belə baxıram, dərsimiz də sən qutardı. Zoom-da göstərirəm son 10 dəqiqə çox idi ondan da az. Nə qutarım. Eee mən davam eləmək istəyirəm. Sürətli də olsa bir mövzunu da demək istəyirəm çünki vaxtımız ha, var. Ha bildim. Buyurun, buyurun. Axırda bir də mövzudan kənar sual verəcəm bu layihə. Tamam. İndi keçək şərt operatoruna. Şərt operatoru nədir? Çox sadədir. Mənim bir dənə var, A dəyişənim var. Bərabərdir tutaq ki 23, 18. Çox sadə. Bir nümunə ilə izah edim, özünüz anlayacaqsınız. Okay? Bəli. A ya, A deyil. Bunun adı olsun yaş yaş. Öchəril. Və mənim bu yaşa görə, yaşa görə seçim edirəm. Əgər mən çox sadə bir dənə nümunə yazıram bura. Deməli belə, OK. Nə deyirəm? Deyirəm əgər mən 0-13 arasındayamsa, yəni yaşım 0-6 yaş arasındadsa, gedirəm uşaq yazmalıdır ki, sistemə daxil olan uşaqdır. Həqiqətən uşaqdır, hə. düzdürmü? Uşaq Oşə, əgər 6-dan nəyə qədər 16 yaşa qədərdirsə, bu məktəblidir. Okay? Və Bə əgər 10 16 yox, 16 yox, 18 yaşa qədər yazaq da. 18 yaşa qədərdirsə məktəbdədir. 18-dən yuxarıdırsa bunun yaşı. Aydındımı? 18-dən deməli hara qədərsə 3 nöqtə qoyaq, yəni böyük 23 yaşa çıxdı məsələn. Böyük yazıram mən. Ya. Tələbədir. Əgər 18-dən böyükdürsə tələbə yazmıram. Yazıram ki, ə, nə deyim, böyük yazıq edirəm. Ya. Böyük insan. Belə eynisə. Belə sadədirsə, belə mənasız çıxdı amma ə, ə, əsas odur biz anlayaq. Mən istəyirəm ki, proqramda bir şərt verəm. Əgər ə, adamın yaşı 0-dan 6 yaşa qədərdirsə, ə, desin ki, sistemə daxil olan uşaqdır. 6-dan 18-ə daxil qədərdirsə, desin məktəblidir. 18-dən böyükdirsə, desin ki, böyük insandır. Tamam? Çox sadə. Də If If-ləri biz gəl gələn dərslə biz təzə mövzu keçməyəcəyik. Gələn dərsdə ancaq tapşırıq işləyəcəyik. Ona görə e. gələn dərsə qədər tam hazırlıqlı gəlin. Baştan keçirilənlər təkrarlayın. Oldumu? Oldu. If yaş deməli nədir? Böyükdürsə 0-dan and belədir. Yaş böyükdürsə ə, yox, belədir. Yaş kiçik bərabərdirsə 6-dan, yəni 6-ya qədərdir axı, düzdür mə? Və ya uşağı kiçikdirsə 6-dan belə eləyək. Çünki 6 yaşında artıq məktəbə gedirlər. Yəssin ki print ln Sistemə daxil olan, sistemə daxil olan nədir? Şərt. OK? Bu, bu birinci şərt. Else if ikinci şərti verirəm. Əgər şəxs 6-dan böyükdürsə və 18-dən kiçikdirsə, yəni yaş kiçikdirsə 18-dən, bu dəfə də desin ki, sistemə daxil olan nədir? Məktəblidir. Sonra daxil olan məktəblidir. Əgər 18-dən böyükdürsə, yəni əks halda nə desin? Sistemə daxil olan böyük insandır. Bəli. Ha, Ctrl Shift-dir. Nədir? Sistemə daxil olan böyük insandır, çünki yaş 18-dən yuxarıdır, düzdürmü? Düzdür, düzdür. Əgər mən bura 17 yaş yazsam, nə deyəcək? Sistemə daxil olan məktəbdir. Əgər mən bura 5 yaş desəm, sistemə daxil olan nədir? Uşaqdır. Bu necə işləyir? Mən onu izah edim. Gəlir birinci if. If-in birinci mötərizəsinin içərisinə baxır. Bu şərtə baxır. Sual verir: "Yaş kiçikdirmi 6-dan?" Desən? Bəli. Hə. hə, dediyin anda bu blokun içərisini icra edir. Şərtə ödədiyinə görə. Bəli. Şərt true olduğuna görə də, yəni true olduğunu. Yox, yox dediyi anda avtomatik olaraq keçir ikinci şərtə baxır. Bəs deyir yaş kiçikdirmi 18-dən? Hədirsə bunu icra edir. Yoxdursa buranı da pas keçir. Yəni baxın yox deyəndə həmişə bu blokları pas keçir. Gəlir. Başqa şərt yoxdursa ən axırda else icra edir. Yəni yuxarıdakı şərtlərin heç biri ödənmirsə else-ə baxır. Yox hansı şərt ödənirsə onun blokunun içərisini nə edir? İcra edir. Suallar var mı? Xeyr. Burda çox istifadə etmişəm bundan, yəni özüm üçün Həla. dərs yazanda. Yəni bir dilə də deyim, tez, tez bir sürətli, demə istəyirəm növbət dərslə şey edəcəyik, demə. Bir də var, bizdə C# da, və yaxud da digər dillərdə switch case var. Switch case, Kotlin-də qarşılığı budur. Yenə eyni şərti switch case ilə yazaq. V yazırıq. Nədir? Yaş. Okay. Və hə. eyni şeyi burda switch case bu arada seçim operatorudur. Aydın dama? Nədir? Bəli, bənddən verilir. Doğrudur, amma şərtlə ilə işləmir. Birbaşa A ilə işləyir. Belə deyim də, ə, seçimlə işləyir. Seçimlər daxil işləyir. olan rəqəmə görə. Bəli, daxil olan rəqəmə görə. Gəlin belə eləyək, bir dənə yazaq bura ə, var, ədəd bərabərdir. Tutaq ki, 2. İndi mən ədədi göndərirəm bura, ədəd, ədədəyin simvol qarşılığını yazacağam. Deyirəm, əgər bura 1dirsə, qiymət seçim verirəm print nə yazıram 1 bəndirsə print 2 indi hamısını yazmayacam sonra 3dürsə print print line yazdı olsun print 3 3 Və bir də nə var? Elsedirsə nə yazıram? Print h1 yoxdur məsələn. Əyin edilmir. Tanımadı. Burada case kəlməsi də deməli bu treylənin ox əvəzidir. Bəli. Qiymət də case-i yığıştırdılar da, qiymət ox, qiymət ox şəklində gəlir. Nə deyir? 2. Əgər bura 6 verərəm, 3 verərəmsə, nə deyəcək? 3. Və bura mən 8 verərəmsə deyəcək nə deyəcək? Tanımadı. Necə işləyir? Switch case if else-dən fərqi budur ki, switch case birbaşa qiymətə baxır. Amma burada şərt yazmaq olur. Böyükdür mü, kiçikdirmi və s. Aydındır? Switch case if-dən daha sürətlidir, amma daha az, belə deyim də, konkret seçim etməkdir. Baxın, bu şərt deyil. Şərt if-dir. Amma when isə